Azərbaycan Gözdən Əlilər Cəmiyyəti İctimai Birliyinin təşkilatçılığı ilə Nizami Kino Mərkəzində Qəhrəmanlıq Nümunəsi layihəsinin təqdimat mərasimi keçirilib. Tədbir tanınmış aktrisa Simuzer Atakişiyeva tərəfindən 44 günlük vətən müharibəsində görmə qabiliyyətini itirmiş qazilər haqqında qələmə alınmış Qəhrəmanlıq Nümunəsi adlı bioqrafik kitabın tanıtımına həsr olunub. Qısa müddətdə ərsəyə gəlmiş sənədli bioqrafik kitabda igidlərin hər birinin həyatı, döyüş yolu və yaralanma anı ayrı-ayrılıqda öz dillərindən qələmə alınıb. Qeyd edək ki, təqdimat mərasimindən sonra Qəhrəmanlıq Nümunəsi kitabının elektron və audio versiyaları Azərbaycan Gözdən Əlillər Cəmiyyətinin rəsmi portalında yerləşdiriləcək. Mirqəmər Məsimova, Ayşən Vəli, Müqabil Bəbirxanov, Səs TV.